Dünyanın ən nadir çiçəyi, bitkisi belə günəş görməyən, qayğı görməyən torpaqda susaraq solacaq. Halbuki problem onların zəifliyində deyil, sadəcə olaraq işıq onlara heç vaxt doğru yerdən toxunmayıb. Su var, torpaq var, amma ruhunu dirildən o uyğunluq yoxdur. İnsan da belədir. Yanlış mühitdə səni anlamayan baxışların arasında sənə dar gələn bir həyatın içində nə qədər güclü olsan belə, içindəki o həqiqət, yəni o sən yavaş-yavaş susmağa, solmağa başlayır. Çünki ruh da nəfəs almaq istəyir. Uyğun bir havada, doğru insanların ətrafında, özü ola bildiyi bir yerdə və bəzən ən böyük yorğunluq yaşamaqdan yox, özünə aid olmayan bir həyatı daşımaqdan olur. Unutmayaq ki, solmaq və yanlış yerdə olman sənin taleyin və yetərsizliyin deyil. Sadəcə hələ öz yerinə aid olan bir torpağı tapmalısan. Bu qədər sadə. Sevgi ilə qalın.